Salam dəyərli izləyicilər. Bugün sizlərlə enchilada lavaşdan hazırlanan mega ləzzətli bir yeməyin reseptini bölüşürəm. Bu yemək Meksika mətbəxinə aiddir. Kanalımda Meksika mətbəxinə aid burrito resepti də var. Ona da nəzər salın, o da çox ləzzətli yeməkdir. İnşallah vaxt etdikcə Meksikanın digər sevilən yeməklərini də, quesadilla, chili con carne, fajitos, taco, bunların reseptini də sizlərlə bölüşəcəm. İndi isə başlayaq enchiladanı hazırlamağa. İlk öncə enchiladanın sosunu hazırlayaq. Tavaya biraz bitki yağı əlavə edirəm. Bir baş xırda kub şəklində doğradığım qırmızı soğanı da əlavə edib qızardıram. Adi soğan da olar. Daha sonra rəndələdiyim 3 diş sarımsağı da əlavə edib birlikdə 2 dəqiqə sarımsağın qoxusu çıxana dək qızardıram. Ardınca 2 dolu xörək qaşığı tomat pastası əlavə edirəm. 4-5 dəqiqə qızardıram. Daha sonra qabığını soyub rəndələdiyim pomidoru əlavə edirəm. Yaxşı qarışdırıb qapağını qoyuram və vamxodda 20 dəqiqə bişirirəm. 20 dəqiqə keçdi. 1 stakan qaynar su və sosun ədviyyatlarını əlavə edirəm. Duz, qara istiot, qırmızı çili bibər, qırmızı şirin bibər, cirə və oregano. Oreganonu kəkli otu ilə də əvəz etmək olar. Bütün ərzaqlar bir-birinə qarışana dək qarışdırıram. Yenidən qapağını qoyub 15 dəqiqə bişirirəm və sos hazır olur. Tavanı yaxşı qızdırıb toyuğun döşətini düzürəm. Qeyd edim ki, tavanı yağlamadım. Hər iki üzünü biraz qızardıb möhürləyirəm. Digər üzləri də qızardı. Sousun 4-də 1 hissəsini üzərlərinə əlavə edirəm. 4-5 sap xırda doğradığım keşnişi də əlavə edib qapağını qoyuram və vamxodda 20 dəqiqə bişirirəm. 20 dəqiqə keçdi və döşəti də hazırdır. Çəngəl yardımı ilə əti didirəm. Üzərinə bir banka konservləşdirilmiş qarğıdalı əlavə edirəm. Qarğıdalını lobya ilə də əvəz etmək olar və yaxud heç birinə əlavə etməmək də olar. Qarışdırıram və içliyi hazırdır. Enchiladanı soba üçün nəzərdə tutulmuş belə bir şüşə formanın içərisində bişirəcəm. İçərisinə sousun az hissəsini əlavə edirəm. Mən tortilla adlanan Meksika lavaşlarından istifadə edəcəm. Bizim lavaşlara nisbətən biraz qalındılar. Ona görə də sizə adi lavaşı 2 qat qoyub istifadə etmənizi məsləhət görərdim. Dadları isə eynidir, dadında bir fərq yoxdur. Bu da bizim lavaşlar kimi buğda unundan hazırlanıb. Bu isə qarğıdalı unu ilə hazırlanan tortillodur. Bunlardan da istifadə etmək olar. Başlayaq enchiladanı yığmağa. Lavaşın bir tərəfinə 2-3 dolu xörək qaşığı içlikdən qoyub üzərinə bolluca pendir səpirəm və sıx şəkildə büküb formaya yığıram. Qalan sousun hamısını üzərinə gəzdirirəm. Pendirin qalan hissəsini də üzərinə əlavə edib, əvvəlcədən qızdırdığım 220 dərəcəli sobanın alt-üst rejimində üzəri biraz qızarana dək bişirirəm. Təqribən 15-20 dəqiqəyə hazır olur. Çox dadlı və çox doyumlu bir yeməkdir. Hazırlamağınızı israrla tövsiyə edirəm. Qeyd edim ki, içliyi xırda doğranmış diqət və ya qiymətlə də hazırlamaq olar. Bu qədər izlədiyiniz üçün təşəkkür edirəm.